Məhdudiyyətlər aradan qaldırıldıqdan sonra bugün səhər saat 8-də Bakıdan Gəncəyə ilk elektrik sürət qatarı yola düşüb və həmin qatar vasitəsilə bugün 100-ə yaxın sərnişin Gəncəyə səyahət edib. Bərpadan sonra bilet alışı zamanı yaşı 18-dən yuxarı olan sərnişinlərdən peyvənd sertifikatı, əks göstəriş və ya immun sertifikatı tələb edilir. Mən Bakıdan Gəncəyə maşınla da getmişəm. Yəni ki, həm uzun çəkir, həm insanı yorur. Yəni ki, komfort. Biri var gedişi və o yol maşınlarla gedirsə bir də çətinlik olur. Amma belə çox sadə deyil, səhvəli deyil, yaxşıdır. Bir işarətə arxayın geyib gəlsən də. Bu xidmət çox adama çox xoşdur. Çox gözəldir. Yəni heç bir dənə narahatçılıq da yoxdur. Bakı-Gəncə qatarının hərəkəti koronavirus infeksiyasının ölkədə yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısını alması məqsədi ilə 2020-ci ilin mart ayından dayandırılmışdı. Bakı-Gəncə qatarının hərəkətinin bərpası Ucar-Gəncə hissəsində işlərin bitməsindən sonra mümkün olub. Bakı-Gəncə istiqaməti üzrə gediş haqqı standart yerlər üçün artırılaraq 20 manat, biznes yerlər üçün 33 manat təyin edilib. Birinci klas yerlərin qiymətində isə dəyişiklik olmayıb, 100 manat olaraq qalıb. Niftullah Məmmədli, Elgün Heydərov, Vüsal Qaraca, ASTV Xəbər.